Ermənilərdən növbəti təxribat. Onlar Qarabağda Rus icmasının güya hansısa təzyiqlərə məruz qaldığını və Rus miraslarının dağıdılmasına dair böhtan xarakterli məlumatlar yayıblar. Xankəndidən seçilən millət vəkili Tural Gəncəliyev məsələyə münasibət bildirərək yayılan xəbərlərin həqiqəti əks etdirmədiyini bildirib. Halbuki vaxtilə Rus icmasına, Rus irsinə aid olan bütün abidələri, tarixi abidələri, kilisələri, dini abidələrin hamısını dağıdan məsələ işğalçı Ermənistan qüvvələri və onların havadarları olmuşdur. Şuşa şəhərində Rus kilisəsi işğal dövründə dəyişdirilmiş və Kanats Cam Yaşıl Kilisə adında təqdim edilirdi və hal-hazırda şükürlər olsun ki, Azərbaycan ordusu torpaqlarımızı işğaldan azad etdikdən sonra artıq bütün bu erməni saxtakarlığı, erməni vandallığı həm beynəlxalq ictimaiyyət səviyyəsində, həm Azərbaycan ictimaiyyət səviyyəsində öz layiqli qiymətini, cavabını almaqdadır. Və mən bir daha fürsətdən istifadə edib Xankəndi millət vəkili olaraq beynəlxalq ictimaiyyətə, beynəlxalq təşkilatlara, xüsusilə də bu məsələlərdə xüsusi ixtisaslaşmış UNESCO kimi təşkilatlara müraciət edib bildirmək istəyirəm ki, bu saxtakarlığa qarşı göz yummasınlar, ermənilərin Rus icmasını, etnik Rus icmasına məxsus abidələri öz əllərində təxribat xarakterli məsələlərdə silah kimi istifadə etmələrinə qarşı çıxış etsinlər və bunun qarşısını almaqda Ermənistan tərəfinə də çağırış etsinlər.